Bu sülalənin bir sonrakısı bir əvvəlincidən 10 dəfə qəddar və 20 dəfə daha tamahkardır. Əgər indi ilhamı dəyişib yerinə həmin ailədən bir başqasını qoymaq barədə söhbətlər gedirsə, bilin ki, arxasında daha da şiddətləndirilmiş indiki planlar dayanır. İndi bunlar Azərbaycanın maraqlarını, sərvətlərini, heysiyyətini, gəlirlərini Moskvanın ayaqları altına atmaqla, ölkənin maraqlarını ruslara satmaqla məşğuldular. Bu qədər ağır satqınlığın girdabında utanıb yerə girmədən hələ bir kimlərisə də satqınlıqda ittiham edirlər. Axı, ölkədə satqınlığın donoru kimdir ki? Azərbaycanda satqınlığın, mübarizəyə, əqidəyə xəyanətin, dostlara xəyanətin sponsoru İlham Əliyev deyilmi? İlham Əliyevin aparatı deyilmi anaları övladlarından imtina etməyə məcbur edən, İlham Əliyevin hökuməti deyilmi qardaşı qardaşa qarşı, atanı oğula qarşı qoyub düşmən edən, bu ölkədə ən xırda səviyyədən tutmuş, ən iri xəyanətlərə qədər bunların arasından çıxmayınmı, hansı nazirə barmaqlarını toxundurub bir azca itəliyirlər, məlum olur və özlərinin də dediyi kimi, ittiham etdikləri kimi dövlətə xəyanət edib, büdcəyə xəyanət edib, kastaya xəyanət edib, hətta Milli Təhlükəsizlik Nazirlərinin də başqa dövlətlərə satıldığı barədə ittihamı özlərinin əllərinin altında bordağa bağlayıb saxladıqları mətbuat yazmırmı? Satqınlığın donoru, bir də üstəlik dünyada var olan ən mükəmməl oğurluq sisteminin rəhbəri son zamanlar leksikonuna küçə sözləri də daxil edib və görünür, bunu da öz aləmində xalqa yaxınlaşmaq kimi anlayır. İlham Əliyev faktiki olaraq söyüş döyməyə başlayıb, sülənmək, törtöküntülər və buna bənzər ifadələri siyasi leksikona daşıyan İlham Əliyevin siyasi polemikalara hazırlıq səviyyəsi sıfırın yanında atılıb qaldığı səbəbindən belədir. Biz əlbəttə deyirik ki, prezident olana qədər siyasi fəaliyyəti olmayan, siyasi proseslərdə iştirak etməyən İlham Əliyev üçün siyasətin əlifbası da, alqoritmləri də büdcə pullarını və ya büdcədən yayındırılan vəsaitləri oğurlamaqla identifikasiya olunur. Amma axı, bəs 16 illik prezidentlik? Belə çıxır ki, bu 16 illik prezidentlik dövründə də o siyasətin nə olduğunu, onun necə yürüdüldüyünü anlaya bilməyib, öyrənə bilməyib, mənimsəyə bilməyib. Çünki başları başqa şeylərə qarışıb. Siyasi məzmunları və mayaları oğurluqla yoğrulduğundan hər saatları yalan sıçratmaqdadır. Mən anlayıram və siz də anlayırsınız ki, bütün şüurlu fəaliyyətləri dövründə oğurluqla məşğul olduqlarına görə indi hesabat anlarının yetişdiyini dərk etməyə başlayırlar. Bu mərhələdə də növbəti yalanları uydurub özlərinə təskinlik vermək fikrinə düşüblər. Adam gedir Bakı Dövlət Universitetinə, orada tələbələrin və yəqin ki, bir kimdiklə müəllimlərin qarşısında çıxış edib deyir ki, Əbülfəz Elçibəy Respublika Ləl Cəvahirat Fondunu dağıdıbmış. Bayaq dedim, daha bir çıxışında deyir ki, atqatı o zamanki başnazirdən öyrənmişik. Bir az da qısnanandan sonra deyəcək ki, bütün bu illər ərzində nə oğurlamışıqsa Əli Kərimliyə haq vermişik, o bizi məcbur edib. Adamın yalan danışmaqla bağlı kompleksi olmayandan sonra ağlına gələni, ağıl olmayanda isə ağzına gələni danışmağa məcbur olur. Yeri gəlmişkən, Respublika Ləl Cəvahirat Fondu Prezident Elçibəyin zamanında təsis edilib, onun rəhbəri İsfəndiyar İskəndərov olub. İsfəndiyar İskəndərov indi də Bakıda yaşayır, Azərbaycandadır. Belə hüdudsuz və sırtıq demagogiya tərzinə aludə olub yalan danışmaqdansa, gedib onu soruşdura bilərlər. İstəyirsiniz, yolunu və üsulunu da deyim. Çağırsınlar bandad dilə, bədəninə biraz elektrik enerjisi buraxsınlar, o da deyəcək ki, bəli, Ləl Cəvahirat Fondunu Elçi bəy mənimsəyib. Yaşlı adamdır, çox da dözümü olmaz işgəncələrə. Onsuz da bunlar bandad dil yolu ilə qoparılan yalanları yalamaqla məşğuldular. Amma həqiqət budur ki, Əbülfəz Elçi bəy prezidentlikdən və paytaxt Bakıdan çəkilib gedəndə həmin o Ləl Cəvahirat Fondunda 4 tondan artıq qızıl qoyub getmişdi bircə ilin içində Respublikanın valyuta ehtiyatlarını 100 dəfə artıraraq 156 milyon dollara çatdırmışdı və Heydər Əliyev 2-ci ilin içində
həmin o Ləl Cəvahirat fondunun kötüyünə daş atdı, yerinə də süpürgə çəkdi, 1998-ci ildə də ləğv etdi ki, daha dibində də bir şey qalmayıb. İndi İlham Əliyev atasının bu uğurluğunun üstünü malalamaq üçün gerçəkdən Allahsızlıq, bir qədər də vicdansızlıq kimi yozulan yalanı universitet tələbələrinin dimdik gözünün içinə fırladır. Üstəlik, bu faktlara onu da əlavə edərək ki, son 3 ildə Azərbaycanın qızıl ehtiyatları 32 tondan 3 tona düşüb, ölkədəki qızıl yataqlarının istismarı isə Əliyevin ailə üzvlərinin əlinə keçib. Yəni, Azərbaycanın qızıl mədənlərini də özünün ailə biznesinin predmetinə çevirən bir adam hansı üzlə dövlətə məxsus olan qızıldan, Ləl Cəvahiratdan danışır?